Əziz və hörmətli kanal izləyicilərimiz, Xırdalan şəhəri Binələr məhəlləsində apartman tipli binada 8 mərtəbəli binanın 6-cı mərtəbəsində bir otaq 2-1 DK 35 kvadratdan ibarət mənzilimiz satışa çıxıb. Biz hal-hazırda mənzilin dəhliz hissəsindəydik. Deməli, burada bir yataq otağı yerləşir. Mənzilin elə girişlə üzbəüz bir yataq otağı. Bu da eyvanıdır. Yataq otağından eyvana çıxış var. Şimdi qaz sayğacda quraşdırılıb. İşıq, su, qaz sayğaclar quraşdırılıb. Burası isə həm qonaq otağı, həm də mətbəxdir. Yəni zal studiya tipli mənzildir. Yəni otağa daxil oldu, sağ tərəfdə kiçik bir mətbəx hissəsi yaradılıb. Yəni bu da qonaq otağı, mətbəx bir yerdə. Girişdən sağ tərəfdə isə bu da amma ayağı olsun, yəni ikisi bir yerdə. Mənzilin 1 kvadrat metri 1200 manat eləyir. Ümumi dəyəri 42.000 manat. Mənzil 35 kvadrat, bir otaq 2 düzəlmə mənzildir. Daha ətraflı məlumat əldə etmək üçün 070 890 32 09 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.